Üçkilolu uşağın kassası var idi. Kassadan 1 manat, hər marketdən gələndə 1 manat, 2 manat, 5 manat belə atırdı. Onu içini sıyırıb götürüblər. Orada əl izləri var. Yəni o pula görə deyil, amma bizim əməliyyatçıların belə ucuz nə ad vermək olar buna. Sən polissən, sənin nə ixtiyarın var, sən icazəsiz gəlib mənim uşağımın kassasını götürürsən. Kanalımıza müraciət edən Xalidə Məmmədova Sumqayıt sakinidir. Onun sözlərinə görə Sumqayıtda yaşayan Emin adlı şəxs həbs edildikdən sonra Sumqayıt şəhər polis idarəsində çalışan müstəntiq tərəfindən həbs edilən şəxsin telefonunda olan nömrələrə zəng edilərək müxtəlif məbləğdə pul tələb edilib. Xalidə Məmmədovanın digər iddiasına görə isə pul tələb edilən şəxslərdən biri onun övladı Rəşad İbrahimli olub ki, o da həmin məbləği vermədiyi üçün həbs edilib. Vətəndaş övladına narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə əlaqədar cinayətlərə dair 2 maddəli ittiham edilərək 8 il 6 ay həbs cəzası verildiyini, oğlunun təzyiq altında ittihamı boynuna aldığını və məhkəmələrdə vəsadətlərinin təmin olunmadığını bildirir. Təfərrüatlar video reportajda. Sumqayıt şəhərində, Sürk küçəsində yaşayan sakinəm. Bir dənə uşaq Sumqayıtda Emin adında uşaq tutulub. Ona 3 il iş veriblər. Qoradeldə olubdu. Bunun telefonunda kimin nömrələri var? Müstəntiqin adını bilmirəm. Uşaqların hamısını çağırıb kimin nömrəsi varsa onlardan bu qədər gətirəcəksən deyirdi. Bir uşaqdan avtoservisdə işləyir bir uşaq, ondan 500 manat alıblar. Bir uşağın qardaşı Daşbazarın yanında avtosalonu var. Ondan 3000 alıblar. Mənim oğlumu da çağırdılar. Dedilər ki, sən də 3000 gətirəcəksən. Orada deyib, yəni telefon nömrəsinə görə mənim nömrəm çox adamda ola bilər. O nə deməkdir ki, mən taksistəm, mənim nömrəm çox adamda ola bilər. O da onlar da deyiblər ki, gətirəcəm, gətirməlisən, efsio. Deyirəm, amma gördüm ki, çox qəliz, çox üstümə gedir. Dedim ki, yaxşı, mən gedim, mən baxaram da, indi necə düzəldərəm. Özü summada, elə summa deyirlər ki, 3000. Bir həftə ərzində başladılar oğluma zəng eləməyə. Sonra oğlum söndürdü, onları bloka atdı. Bloka atandan sonra, 2 gün sonra gəldilər oğluma Çinə həyətdən aparıblar. İyunun 8-də saat 10-da mən işə getdim. Uşaq da dedi ki, mama mən yatacağım, indi saat 6-da mənə zəng eləyərsin. Saat 6-dan sonra başladım zəng eləməyə. Zəng elədim, Rəşad götürmür trubkanı. Sonra saat 7-yə işləmişdən başladım WhatsApp vasitəsilə SMS yazmağa. SMS-lər də var. Deməli, mən görürəm ki, 4 dənə SMS yazmışam, SMS-lərimi oxuyurlar, amma cavab vermirlər. 100 dənə yerə zəng elədim də ki, birdən nəsə olar. Nəsə bir şey olar, ira olsun. Yenə də heç bir cavab, heç yerdən bir cavab olmadı. Rəşadan gördüm deyən olmadı Rəşadı. Sonra səhər saat 10 radələrində düşdüm aşağı bizim blok, bizdə 5 dənə binadır. 5 dənə binanın hamısı kamera ilə çəkilir. Axran oturur, Axran, Yaqub qardaş. Yaxınlaşdım ona, dedim ki, o həmişə görür də kim girdi, kim çıxdı, hamını görür, Rəşadı da çox istəyir. Dedim ki, bəs Yaqub qardaş, siz Rəşadı görməmsiniz, Rəşad axşam evə gəlməyib. Dedi, sən xəbərin yoxdur, bəs dünən günorta uşağı apardılar. Apardılar Qoraddelə, əməliyyatçı. Bəstə boylu əməliyyatçı, həyətin ortasında qara maşın, Mercedes. Onun da yanında əməliyyatçı, hündürboy əməliyyatçı. Gəldik, o kameranı, aparaturanın hamısını apardıq. Vəkil dediyi yeri ekspertizaya apardıq, Yasamalda. Rəyi də var bizdə, yəni onu məhkəməyə də biz təqdim eləmişik. Orada yazılır ki, yəni bu aparatda, video kamerada disk intalizasiya olunub. İntalizasiyon çıxarılıb, ayrısı salınıb. Oğluma 4 aylıq həbs bəli elədilər ki, 3 nömrəli şivalan apardılar. Orada mən getdim ondan, o mənə çirkli paltararım verəndə, o olduğu futbolkanı mənə verdi. Mən onu yumamışam. Əvvəldən də üstündə belə tros yerləri var. Belə var yerlər. Diqqətlə baxanda yerlər var. Yəni, svetli rəngdə futbolkadır. Evə gələndə, balkonun pəncərəsinin qırağında bir dənə bezon İçilib qoyulmuşdu. Mənim oğlum heç vaxt bezon içib ora qoymaz, mən bilirəm, 100%. Rəşadın açarı vardı, Rəşadla bir yerdə gəliblər, açıblar. Düzdür, evim töküntü deyildi, oranı axtarıblar, buranı axtarıblar. O televizorun altında üçkilolu uşağın kassası var idi. Kassadan 1 manat, hər marketdən gələndə 1 manat, 2 manat, 5 manat belə atırdı. Onu
içini sıyırıb götürüblər. Orada əl izləri var. Yəni o pula görə deyil amma bizim əməliyyatçıların belə ucuz nə ad vermək olar buna. Sən polissən, sənin nə ixtiyarın var? Sən icazəsiz gəlib mənim uşağımın kasasını götürürsən. İstintaq dövründə mənim uşağımın əvvəldən axıra kimi işi düzgün aparılmayıb. Oğlumu dindirdilər. Oğlum necə olub elə dedi məhkəmədə. Oğlum dedi ki, mən Rəşad Əliyev, mən haqq ədalət istəyirəm. Ancaq haqq ədalət. Rəşad Əliyev əvvəldən bizim vəsadətlərin heç birini qəbul eləmirdi. Nə vəsadət verirdi, elə ağzından vurur, elə bir difara deyirdin. Bir il, iki ay məhkəmə çəkdi. Abusmana şikayət eləmişəm, prokuraturaya şikayət eləmişəm, Fuad Ələsgərovun qəbulunda olmuşam, hüquq şurasında olmuşam, Tofiq Paşayev o ağır cinayətlərin, yox, apellyasiyanın məhkəməsinin sədri, onun qəbulunda olmuşam ki, bu məhkəmədə mənim vəsaitlərimi qəbul eləmirlər. Mənim oğluma iki dənə şey qoyublar da, iki dənə statiya qoyublar. Bir, 234-ün 3-ün 4-üdür ya, 4-ün 3-üdür nədir? Bir də 240-ın 1-i. 234-ün 4-ün 3-ünü əvvəldən qoymuşdular. 240-ı isə sonradan qoydular. Əməliyyatçı Bəhruz mənə deyir ki, əsəbləşib neyəcəksən ki, polis... Biz polisik, bizim sözümüzü qoyub sənin sözü deyəcəklər, yəni o birisi orqanlar sənin sözü deyəcəklər. Bu Bəhruz əməliyyatçının mən anaya dediyi söz. Hökum verildi ki, 8 il 6 ay, bir statiya 7 il, bir statiya nə bilim neçə il. O, şimdi 8 il 6 ay, bir statiya 1 il 6 ay, nəsə belə bir şeydir. O, şimdi dövlət qurumlarından da ki, valla... Day, getmədiyim yeri yoxdur. Prezidentə məktublar yazıram. İndi prezidentimiz deyir ki, ictimaiyyətə çıxın, məktublar gəlib mənə çatmır, düzdür. Mən buradan prezidentimizə müraciət edirəm. Yəni ki, belə qanunsuzluqların kökün kəssin, yəni belə şeylər olar. Mən Şivalana gedib gəlirəm, görürəm orada nə qədər analar. Bax, belə mənim günümdədir. Demirəm, hamısı, amma yarısından çoxu bugündədir, yarısından çoxu günahsızdır orada. Bu müstəntiqlərin sədri. Mən ki, qəbulunda olmuşam, telefonu 8 aydan sonra götürdüm, onlardan güclə, bəla ilə, şikayətlə. Yəni, o müstəntiqlərin sədri, müstəntiqlərin böyüyü də, o adı da bilmirəm, amma olmuşam onun qəbulunda. Deyir, o elə pul verib gəlib ki, bu vəzifəyə, indi onu çıxartmalıdır. Ona görə də bizim uşaqları belə günə qoyur. Birinin uşağını aeroportdan gətirirlər, taksidən düşürüb gətiriblər. Birinin uşağını, nə bilim, yolda maşını saxladıblar, götürüb gətiriblər. Yoldaş prezident, bu vəzifəyə gələndə qurana əl bastınız ki, mən öz xalqımın arxasında duracam. Mən də indi siz mənim arxamdasınızsa, mən sizdən xahiş edirəm. Bir ana kimi siz bu işi nəzarətə götürün. Mehriban xanımla, xahiş edirəm bir ana kimi, siz bu işi nəzarətə götürün. Axı, olmaz belə. Niyə mənim uşağım orada çürüməlidir? Uşağı EVS-də, bu Qoradeldə padval kimi yer var, EVS-də saxlayıblar. Döyüblər, təzik göstəriblər. Sonra deyiblər ki, uşağa, bəs sənin anavı da tutdurarıq, anavın maşınına da narkotik atarıq. İndi sən tək oturmuşsan burada, anın da yanında oturar. Evizə də ata bilərik, hər şey eləyə bilərik. Hər şey bizim əlimizdədir. Bir də ki, mən uşağa sual verdim ki, sən idmançı uşaqsan da, sən niyə qol çəkirdin, ay bala? Sən eləmədiyin şey, mən gözümlə görürəm ki, sən əli boş aparlar, sən niyə qol çəkmirsən ona? Deyirəm, amma onlar kişiyə xas olmayan, elə bir şərəf, elə pis hərəkətlər eləyirlər ki, ondan sonra gərək o döymək onun yanında heç nədir.